günlərdə redaksiyamızə müraciət edən Bakı şəhəri, Sabunçu rayonu, Zabrat qəsəbəsi, Əzbəyov küçəsi ev 22-də qeydiyyatda olan Abuzər Gəncəli qızı Hüseynova Sabunçu rayon polis idarəsində zərər çəkmiş şəxs qismində tanındığı cinayət işi üzrə istintakın qeyri-obyektiv araşdırıldığını bildirib. Belə ki, Sabunçu rayon polis idarəsinin müstəntiqləri Hikmət Vəliyev, Orxan Mustafayev, Elnur Həsənli və Canpolad Nağıyevin fəaliyyətindən şikayətçi olan Abuzər Hüseynovanın sözlərinə görə həyat yoldaşı Nüsrəddin Səməndəroğlu Hüseynov tərəfindən döyülüb və nəticədə ağır bədən xəsarəti alıb. Bununla bağlı Sabunçu rayon polis idarəsinin 15-ci polis bölməsinə ərizə ilə müraciət etdiyini vurğulayan şikayətçi qeyd edib ki, hadisə ilə əlaqədar tədqiqatçısı Orxan Mustafayev tərəfindən araşdırma aparılıb və 2017-ci il mayın 2-si tarixdə material üzrə cinayət işinin başlanması rədd olunub. Əziz Hürriyyət TV tamaşaçıları, maraqlıdır bu cinayətin motivi nədir? Abuzər xanımın qaynı Hüseynov Fikrət Səməndəroğlunun təşkilatçılığı və rəhbərliyi altında tamah niyyəti ilə hansı yolla olur olsun öldürmək 20 il ərzində Abuzər xanımın topladığı və əldə etdiyi var dövləti əmlakı ələ keçirməklə satıb talamaq, oğurladığı 40 min Amerika Birləşmiş Ştatları dolları pulun izini itirmək bu cinayətin əsas motivi hesab olunur. Bu məqsədlə də Abuzər xanımın qaynı Hüseynov Fikrət bu cinayət işinə arvadı Hüseynova Bəşirə Aydın qızını, oğlu Hüseynov Səməndər Fikrət oğlunu və Abuzər xanımın həyat yoldaşı Hüseynov Nüsrəddin Səməndər oğlunu da cəlb edir. Onu da qeyd edək ki, Abuzər xanım həyat yoldaşı ilə 1997-ci ildən rəsmi nikaha girərək Bakı şəhəri Sabunçu rayonu Zabrat qəsəbəsi Əzbəyov küçəsi ev 22-yə köçüb son illərə dək birgə yaşayaraq ümumi ailə təsərrüfatı aparmış, çox saylı qoyun, quzu və keçi saxlayaraq xeyli pul və sərvət toplamışdı. Elə o vaxtdan da məlum olur ki, həyətdə 700 baş qoyun quzu saxlayan Nüsrəddin Hüseynov, qardaşı Fikrət Hüseynovla hər il qoyunları birlikdə satır və qardaşı o pulu Nüsrəddin Hüseynovun əlindən alır. Sonradan Abuzər xanımın qaynı Fikrət Hüseynov, Abuzər xanımın əvvəldən ili məbləğdə 40 min dollar məbləğində pul vəsaitinin olduğundan xəbər tutur və bu vəsaiti oğurlamaq üçün dəfələrlə cəhd etsələr də onu ələ keçirə bilmirlər. Abuzər xanımın bildirdiyinə görə, qaynı Fikrətlə əri Nüsrəddin birləşib, iti zəhərli dərmanla öldürdükləri vaxtdan sonra onun özü, arvadı, Hüseynova Bəşirə Aydın qızı və oğlu Hüseynov Səməndər Fikrət oğlu ilə birgə evə daxil olub. 2016-cı il dekabrın 5-i tarixində gündüz saatlarında Abuzər Hüseynovanı baş nahiyəsindən zərbələr indiriblər və gecə saatlarında yenidən evə gələrək Abuzər xanımın əyin paltarında gizlətdiyi 40 min dolları və qulağındakı zinət əşyalarını oğurlayıblar. Zərər çəkmiş Abuzər Hüseynova onu da əlavə edir ki, mütəşəkkil dəstə üzvləri Fikrət, Nüsrəddin, Bəşirə və Səməndər xanımı öldürə bilmədiklərindən yaşadığı evdən döyüb çölə atıblar və bir daha mənzilə buraxmayıblar. Hal-hazırda Abuzər Hüseynova küçələrdə yaşayır. Yaxşı da mehriban olmuşuq yoldaşımızla. 2700 baş qoyunlarımızı satmışıq. Onun pulunu dollar eləmişik, 100 min dollar. Sonra 50 minlik qızıl almışıq. Ondan da əlavə qabaqçadan gülparnikimiz olub. Yeni heyvandarlığına da hərəkət eləmişik. O otarı, mən evdə iş hərəkət eləmişəm. Şərikli ikimiz eləmişik, nə eləmişik? Yoldaşımla özümüz. Heç kəs bizə kömək eləməyib. Sonra 2016-da da dekabrın 1-də axşam 1-in yarısı Hüseynova Nüsrəddin Fikrət yoldaşı Bəsirə, oğlu Səməndər gecə 1-in yarısında gəliblər. Evdən çıxmalısan, dedim başa düşmürəm, mən niyə evdən çıxmalıyam? Dedi, bu qədər bəsdir, sən artıqsan. Çıxmamışam evdən. Səhər saat 11-in yarısında Fikrət gəlib bizə, 2 vedrə xurma yığıblar, mən düzdüyüm yerdə arxadan birinci yumruğu Fikrət vurub başıma. İkincini yoldaşım vurur, Nüsrət vurub başıma. Vurdular, çıxdılar. Telefonumu da, hasamı da əlimdən almışdılar. Durdum sürünə-sürünə, gördüm gözüm yoxdur, əlimi vurdum. Durdum, keçdim evə. Sürünə-sürünə pol ağacını tapdım, bilirəm harada qoymuşam pol ağacı ilə. Sonra uzandım, siz də məni bağışlayın. Uzandım, axşam gəldi heyvandan, mənə söyüşlə dedi, hələ ölməmsən. Qorxumdan dedim, ölürəm.
Səhər oldu bu heyvana gedəndə gözüm görmür. Gözümü araladım, bir tər çıxdım yola. Bir dənə maşın düşdü kəndin ortasında. Dedim məni, dedi niyə beləsən? Dedim məni vurublar. Belə məni poliklinikaya apardı, poliklinikaya qoymadım həyətə girsin. Ki deyərlər sən vurmusan. Girdim, kağız aldım həkimdən. Mən getdim Romaniya. Romanda da məni götürmürdülər. Gördülər nə dedim axşamdır. Niyə götürmüsüz? Şimdi götürdüler Romanda məni xəstəxanaya. Dedi 3 gün sənə vaxt verəcəyik. Qaldın, qalmadın. Üçü tap bizlik deyil. 3 gün qaldım, 3 günə üçü ta ölmədim, qaldım. Sonra müalicəm getdi. Sonra yoldaşım gəldi qaynımla. Qaynım çöldə durdu. Bu gəldi içəri ki ağladı dedim ağlama günə. Dedi bəs niyə belə sən keç bizim günahımızdan belə elə biraz danışdı. Sonra dedi ki yaxşı indi gələrəm. Mən də getmişəm başımın tomografiyasına. Orada bir qadın var onunla. Sabunçuya. Bir də gəldim o şeyə Valensiya mənə dedilər ki bəs yoldaşının qaynın gəlmişdi bura. Dedim nəyə görə? Dedi ki bəs səni axtarırlar. Bizə dedi ki sabunçuya gedib başının tomografiyasına. Mən ora çatmamış Valensiya üçə bunlar üçə tomografiya olan yerdə danışıblar. Götürüb yazıblar 6-sında getmişəm tomografiya. Götürüb yazıblar 8-ci aya. 6-sında keçmişim dekabrın, 8-ci aya yazıblar. Sonra balinsiyada yatdım, çıxdım, getdim, kağız verdilər mənə çıxandan sonra getirdim, getdim, dedim ki, ekspertin rəyinin yanına getdim, həkimi, İlxan həkimin yanına. Dedim, mənim başımın kağızım verdi, dedi, sənə verməyəcəm bunu. 15-ci bölmənin təqiqətçisi Orxana verəcəm. Getdim Orxanın yanına, orada da Orxan gəl, mənə qoydular, dəftərxanı yapardılar, 5 dənə, 4 dənə polis gəldi. Yazdılar, pozdular, elə sən yaxşı gəlmişsin, 3 aydan sonra getmişim. Gedə bilmirəm, başım vildiriyyat yemə ərrənir. Getdim, dedi ki, bura qol çək, hamısı 4 nəfər polis düşdü üstümə, tez elə qol çək, tez elə qol çək, qol çəkdilər mənə, bilmirəm nə yazdılar ora. Ondan sonra çıxdım, gəldim, hələ mənə itirib axtaran yoxdur. Sonra da evdə yenə onları itirib axtaran yoxdur. Gəldim evə dedim nəyə görə öz evimə gəlmədim ha gələ bilmirəm qoymurlar. Gəldim limon satanların yanında qaldım. Ondan sonra çox zülümlər çəkdim. Şeydə Vasmoyda limon satanlarla qaldım, şor satanlarla qaldım. Belə-belə həyatlar keçirdim. Sonra itə dərman verdilər yoxlamaq üçün. Hasarın başına Fikrət gətirdi. Mənim yoldaşıma verdi. Mən də pəncərədən baxıram. Atdılar. İt gəldi. 10 dəqiqədən sonra mənim yanıma gəldi, yemək sad verdim, belə-belə başın yerlədi, 3 dənə də balası var idi. İt getdi, öldü. İtin üstünə prob elədilər dərmanı. Gördülər, it öldü. Sonra mənə verəndə, mən bunu gördüm ki, acıdır. Dərmanlarım da 2000-dən indiyə kimi dəlxana dərmanları mənə verirlər. Dəyişirlər. Təzyiq dərmanımı götürürlər, yerinə başqa dərman qoyurlar. 2009-dan göyə mən dəlxanada qeydiyyatdayım. Kənddə, hər yerdə də çıxardılar, mən dəliyəm. Sonra 12 il həbsxanada güyə yatmışam. Amma bunun heç birisi mən nə dəlxanada yatmışam, nə həbsxanada yatmışam, heç birisini də eləmirəmmişim. Bunun da hamısını eləyən mənim yoldaşım. Hamısı rolda qaynım Fikrətdir. Ancaq Fikrət edir bunların hamısı. Mən bu günlərə qoyan Fikrətdir. İndinin özündə də yenə də mən Mehriban xanımın qəbulunda olmuşam. Mənim sənədlərimi prezident aparından yolluyurlar. Orada baxdılar, mənim sənətimə dedi, səni yolluyuruq baş prokurora. Mən orada getmişəm dəfələrlə. Heç nə, Elnura verdilər, Orxandan aldılar sənətimi. Elnur da sənətimə baxmamış, atdı arxivə. 3 aydan sonra getmişəm onun yanına. Hə, dedi, xanım, baxaram. Fikrətlə şeyə çağıracaq müsrətlərini. Sabah saat 10-da gələcək. Getdim sabah saat 10-da, 9-da oturdum Asad xidmətin həyətində. Gözlədim birə kimi. Nə Fikrət gəldi, nə Orxan, Qara. Gəldim, dedim, Elnur müəllim, mənim sənədlərim deyir, hə, gəlmişdilər, dedim, göstəriş verdim, getdi. Sonra dedi ki, sən biraz xəstəsən, ona görə sənin işlərin bir. Dedim, mən xəstəmin adım, familiyasını deyə bilərsən, xəstəliyim. Dedi, deyərəm. Dedim, nədir? Dedi, limakardiya, şimiya. Dedim, o nədir ki, ürəkdə genişlənmə gedir, o dəli deyil ki. Dəlxana kağızı zakonla mənə çıxardı. Adımı da hər yerdə dəli verilir. Bütün sənədlərdə də dəli, sahibsiz qadın, hər bir sözlər yazıblar. Mənim indi az çox da sahibsiz olsam da, mənim bacım ölüb, o uşaqları qalıb, uşaqlar ölüb, nəvə nəticə, nəsildən kökdən biri var da. Bununla da 10 il bir yerdə oxumuşam.
kəndçimdir, atama qohumu çatır. Nə olsun, kənd bir-birinə calaqlı qohumdur. Bunlar mənim başıma belə oynaşıb. 22 sot torpağa görə, tikdim orada ev deymişəm əlimdən alıblar. Nikah kağızımı Fikrət oğurlayıb, saxtasını getdim nikah oğurlananda dublikatını çıxartdım. Dublikatını çıxartdım, o saxta sayılmır ki, sənədi bu itib getmişəm, təzizini götürmüşəm. Onu da götürüblər. Hamısın bütün sənədlərimi götürüblər, bax hamısın bu vəziyyətə salırlar. Yararsız. Mən də bundan heç yerə gedə bilmirəm. Arxasında da yazılıb hamısı. Mən bax bu günlərə qalmışam. Heç bir iş, nə müstəntiq, nə prokuror. Canpolada dedim ki, bunu araşdır. Dedim, bunu hansı şəxsi, vəzifəli şəxsi eləyib. Dedim, qol mənim qolum deyil, araşdır. Verdəlimə. Baxılmadan verdəlimə Canpolad. Amma mənə dedi ki, hara istəyirsən geçir, dedim eləyəcəm. Hara istəyirəm eləyəcəm. Amma işimə baxılmır. Nəyə görə mən hansı vətəndaşım? Mən də Azərbaycanıyam da. Mənim hüquqlarım yoxdur bəyəm. Ermənistandan zaten erməni vətəndaş deyiləm ki. Nəyə görə baxmırlar? 3 nəfərdir orada. Orada baxmırlar, versinlər başqa yerə. O verir, ona keçirir, o vurur. Üçü də sacayağı oturubdur. O kabinet, bu kabinet. Baxmırlar mənim işimi. Özüm də bu vəziyyətdə. Niyə? Mən əlimi alnıma vura bilmirəm. Ağırdan. Ünfaq keçirmişəm 3 dəfə ondan sonra. Mən nəyə görə yaşamalıyam? Mən sağlamcan yaşamasam. Mənim pulumla bağ aldılar, maşın aldılar. Hökumət evi neftçilərdə aldılar. 100 min dollarımı Fikrət aldı. Yarım kilo qızılımı aldı. Yesin, haram xoş olsun. Görüm, onu tək yeməyəcək ki. 1 milyonu aldı. Gül parnik əymişəm, qoyun saxlamışam. Beləliklə mən pul yığmışam. 40 min dollar da özüm Polşa, Çexoslovakiya gedəndə, Niyalikdə işləyəndə yığmışam. Onda da pul, dollar ucuz idi. 40 min dollar şəxsi öz pulum olubdu. Bağlamışam 2015-də gördüm böyük qaynım öləndən sonra. Bunlar nəysə tərpənirlər, dərman dəyişildi, şübhələndim. Sən də məni bağışla. Bağlamışam, sinəmdə həmişə saxlayırdım dollarımı. Havaq baxırdım, deyirdim burdadır. Götürüb yerinə kağız qoyublar. Kağızı da açanda gördüm yenə üstü belə dollardı. Bir ay ondan qabaq götürüblər. Bax, özüm bir ay qabaq 2015-də baxmışam dollarımı saymışam eyni. Üstündə də sırğalarım, qara aldığı brilliant qaşlı sırğalarım. Yarısı lambatda batdı, götürə bilmədim. Həkim malicəyə gedəni qoymuşdum 1998-ci ildə. Sırğaları götürdüm, qalanları batdı, götürə bilmədim. Mənim başıma belə oynatırlar. İndi də ki, ya dəladı qoyurlar, ürək keçmə qoyurlar, dəlxananın kağızlarını qoyurlar, kətdə də məni hər cür sözə bəziyirlər. İşimə də baxılmır. Tam mən Mehriban xanımdan başqa yerə də gedim mən balam. Hara gedim? Hansı ölkə? İndi mən məcburam ki, gedəm bütün xarici səfirlikləri qapsın, yazam öz dillərini, onların qapısı deyəm. Bəs mənim prezidentim, mənim Mehriban xanımın yanına getmişəm. O mənə yaxşı qulaq asır, yaxşı mənim kağızım yolu. Səbəb nədir, niyə baxmırlar? Başqa şeyə baxırlar, amma mənə baxmırlar. Alqı-satqı gedir burada. Bax, mən beləyəm. İndi bax, bu vəziyyətdəyim. Mən yolu gedə bilmirəm. Hüseynova Abizər, Gəncəli qızı, mənim sinif yoldaşımdır. Bu xanımla mən, hələ Qarabağ işğal olunmamışdan öncə, köhnə dönəmdə, orta məktəbi, birinci sinifdən 10-cu sinifə qədər bir yerdə oxumuşuq. Fiziki cəhətdən çox sağlam, pəhlivan cüssəli bir xanım olubdu. Hətta idman dərslərində o biri qızlardan da qoçaq olardı. Yəni, voleybol oyununda, digər hərəkətlərdə, o vaxtları köhnə dönəmdə, orta məktəblərdə idman dərsi çox yüksək səviyyədə aparılırdı. Deməli, təsadüfən mən məlumat tutdum və öyrənəndə bildim ki, bunun ailə münasibətləri korlanıb və buna qarşı zor tədbiq olunub. Barəsində də ərz əsasında araşdırma gedib, araşdırma da çox mənfi nəticələrə gətirib çıxarıbdır. Sənədləri aşkar edib, baxıb tanış olandan sonra məlum oldu ki, bu işin araşdırılması Bakı şəhəri Sabunçu rayon 15-ci polis bölməsində təhqiqatçı Orxan Mustafayevin icraatında olub, təhqiqatçı cənab. O da bunu cinayət başlanmasını rədd eləyib. Nəhayət, Abizər Hüseynovanın ərzəsi və polis bölməsinin rəisi vəzifəsini icra edən şəxsin təqdimatı əsasında rayon prokuroru həmin dövrdə 02 avqust 2017-ci ildə təhqiqatçının qərarını ləğv edərək yenidən cinayət işi
aparılması, işin yeniden araştırılmasını bir sıra nöqsanlar göstererek o vaxt həmin dövrdə rayon prokuroru, hörmətli ədliyyə müşaviri Ceyhun Şirinov yoldaş olubdur. Qaytarılıb araşdırmaya. İstintaq iş yönəldilib Bakı şəhəri Sabunçu rayon polis idarəsinin istintaq şöbəsində işin icraçı verilib Elnur Həsənli cənablarına. Elnur Həsənli cənabları da orada döyülmə, vurulma və digər işin xüsusiyyətlərini araşdırmadan İlkin əldə edilmiş və hazırda Abzər Hüseynovanın özünün bildirdiyi kimi həkimxanada və tibbi ekspert şöbəsində səti tərtib olunmuş ümumi xəstəlik diaqnozu qoyulmaqla işin icraatına xitam verilib və orada cinayət işi başlanması rədd olunubdur. Deməli, Elnur Həsənli cənabları Bakı şəhəri Sabunçu rayon istintaq şöbəsinin polis müstəntiqi, polis mayoru vəzifəsini daşıyır. Birinci dəfə, deməli, Orxan Mustafayev bu işin araşdırılmasını səhv aparmış. Nəhayət, bu 15-ci polis bölməsində baş verdiyi halda yenidən iş keçirilmiş istintaq şöbəsinə. İstintaq şöbəsində də hörmətli Elnur Həsənli cənabları öz işini özündən əvvəlki təhqiqatçının, deməli, Azərbaycan Respublikası Cinayət Prosessual Məcəlləsinin tələblərinə uyğun aparmadan, obyektiv araşdırmadan verdiyi qiyməti 14 avqust 2017-ci il tarixdə cinayət işi başlamasının rədd edilməsi barədə qərarda göstərmişdi. Biz həmin sənədlər əldə etdikdən sonra çox çətinliklə yenidən Bakı Şəhər Yuxarı Prokurora həmin qərardan şikayət vermiş. Bakı Şəhər Prokurorluğu nəzarət qaydasında materialları qəbul etdikdən sonra işi qaytarmış Sabunçu rayon prokurorluğuna. Sabunçu rayon prokurorluğunda hörmətli prokuror Mavini, onu çox böyük bizim hörmətimiz var, işi dinlədi, qəbul etdi, obyektivcəsinə aparılmasını ləğv etdi və qaytardı yenidən istintaq şöbəsinə. Orada da iş yenidən Elnur Həsənli cənablarına verildi. İşin araşdırılması. Elnur Həsənli cənabları yenə də əvvəlki apardığı istintaq hərəkətlərinin səhti aparılmış, heç deyərdik araşdırma aparılmamış, prokurorun göstərdiyi nöqsanların heç bir elementi üzə gətirilmədən, yeni dindirim aparmadan, yenidən ekspertiza təyin etmədən, yoxlanılmadan yenə də işi əvvəlki qərarı köçürərək bizə təqdim etmişdir. Həmin qərar burada var. Mən də əgər müvafiq orqanlar araşdırsa, onun canlı şahidi ola bilər. Və həmin qərarın yenə də əldə etdikdən sonra biz məcbur olaraq yenə də yuxarı prokurora şikayət vermiş, hətta Bakı şəhər prokurorluğunda olmuş qəbulda. Onu da qeyd edim ki, insafən, ədalət nəminə demək lazımdır ki, Bakı şəhər prokurorluğunda bizi çox yüksək səviyyədə qəbul edərək işin yenidən araşdırılması, mən orada istintaqa nəzarət və polisə nəzarət şöbəsinin əməkdaşlarına da xüsusi minnətdarlığımı bildirirəm. Onlar dərhal reaksiya verdilər və materialları götürərək yenidən ləğv edilməsi üçün Sabunçu rayon prokurorluğuna qaytardılar. Yenidən orada prokurorun mavini, çox hörmətli deməli, Fəqan müəllim bizi orada iş yerində qəbul edərək dinlədi və təkrar olaraq ikinci dəfə ləğv edərək Orxan Həsənlinin iş barədə, fakt barədə araşdırmasının xüsusi nöqsanları düzəltmək üçün yenidən Bakı şəhəri Sabunçu rayon prokurorluğuna, deməli, polis idarəsinin istintaq şöbəsinə göndərdi. Orada işi, deməli, iki dəfə dalbadal Orxan Həsənli cənabları iş barədə heç bir araşdırma aparmadan, hətta əvvəlki qəbul etdiyi cinayət işi başlamasının rədd edilməsi barədə qərarı yenidən köçürüb bizə təqdim etdi. Yenidən biz Bakı Şəhər Prokurorluğuna həmin qərardan şikayət verdik və həmin şikayət yenidən araşdırıldı, qəbulda araşdırıldı və şəhər prokurorunun mavini qərarı ilə həmin cinayət işinin başlanması qərarı ləğv edilərək yenidən, deməli, əvvəl iki dəfə rayon prokurorunun, bir dəfə rayon prokuroru özü Sabunçu rayon, iki dəfə dalbadal rayon prokurorunun mavini Fəqan müəllim ləğv edərək
3 dəfə istintaqa qaytarsa da, həmin iş araşdırılmadan sadəcə elərə əvvəlki qərarların surəti köçürülərə bizə təqdim edildi. Yenidən Bakı Şəhər Prokurorluğu özünün cinayət işi başlanmasının rədd edilməsi haqqında qərarın ləğv edilməsi barədə 13 mart 2020-ci il tarixdə, deməli, Mehman müəllim Qocayevin çox sağ olsun, bu qərara görə mən də xüsusi təşəkkürümü bildirirəm, işi ləğv edərək yenidən müstəntiq qarşısında araşdırılmalı hissələri Cinayət Prosessual Qanunvericiliyinin tələblərinə uyğun qoysa da, yenidən iş qaytarılmış Savınçı rayon istintaq şöbəsinə, polis idarəsinin, orada iş yenidən əvvəl Can Polat müəllimin icraatına veriləndə təkrar bir də olaraq Can Polat müəllimin icraatına verilibdir. Məsələ burasındadır ki, Cinayət Prosessual Qanunvericiliyinin tələblərinə görə, əgər yuxarı prokurorun iş barədə olan qərarında göstərilən nöqsanlar araşdırılmaq üçün bir, ikinci isə qərara aldığı hissəsində göstərilənlər mütləq yerinə yetirilməlidir. Yəni, ola bilər, müstəntiq razılaşmaya bilər, amma əsaslandırmalıdır. Deməli, faktiki araşdırılmalı halların heç bir yerinə yetirilmədən, eləcə də qərara qəbul olunmuşdur ki, Mehman müəllim Qocayevin qərarında iş yeni müstəntiqə verilsin, digər müstəntiqə həval edilsin. Həmin göstərişləri də yerinə yetirmədən Can Polat müəllim yenidən cinayət işinin başlanmasının rədd edilməsi barədə qərar qəbul edilmiş. Həmin qərarın qəbul edildiyi ərəfədə biz yenə də Abzər Hüseynovla birgə səlahiyyətli nəzarət orqanlarına, eyni zamanda Baş Prokurorluğa, hörmətli 1-ci vitse-prezident Mehriban xanıma, Ombudsman aparatına, hörmətli Səbinə xanıma müraciətlər ünvanlamış, eyni zamanda Daxili İşlər Nazirliyinə, hörmətli cənab general polkovnik vilayət müəllimə Eyvazova müraciətlər edilmiş, hamısı bir-birindən köçürmə, ümumi, heç bir araşdırma aparılmadan Hüseynov Abzər Gəncəli qızına əsaslandırılmamış, nəzarətdən keçilməmiş, ərzə və şikayətlərə baxılması haqqında qanun tələblərinə cavab verməyən formada hüquqa əsası olmayan cavablar yazaraq göndərilmişdir. İndi diqqət yetirin. Mən hörmətli deyək ki, oxucuların da deyək, əgər bunu dinləyicilərin də, hətta tamaşaçıların da diqqətinə çatdırıram. İndi qeyri-mütəxəssis insanlar bəlkə də bunun mahiyyətini anlamasın, amma Cinayət Prosessual Qanunvericiliyinin tələblərinə görə bir fakt və hadisə barədə əgər 4 yuxarı prokuror, rayon prokurorundan tutmuş Bakı Şəhər Prapillə üzrə Bakı Şəhər Prokurorunun qərarları ola-ola, müstəntiqlər bir-birləri ilə zəncirvari çıxlə əlaqəsi quraraq, bu işdə heç bir hərəkət yerinə yetirmədən, məcburi göstərişləri yenidən araşdırma zamanı nəzərə almadan, hüquqi əsası olmayan cavablar yazaraq göndərir, qərarı da yenidən dəyişdirmir və araşdırma aparmır. Ümumi xəstəlik ayrı şeydir. Amma zərbədən ağır bədən xəsarəti almaq ayrı şeydir. Deməli, sonuncu qərarda Bakı Şəhər Prokuror müavini, hörmətli Mehman müəllim qərarda göstərir ki, yenidən hansı hallar araşdırılmalıdır. Müstəntiq yenidən o hissələri araşdırmadan keçir hüquqi əsası olmayan, elə yazır ki, mülki xarakterlidir, nədir-nədir. Qardaş, işi araşdırırsan, diqqət yetirməlisən, məcburi göstərişləri, sən ona dair hansı sübut əlavə etmirsən ki, yenidən cinayət başlanmasını rədd edirsən. Bilirsən, bunu professionallar bunu gözəl anlayırlar, buna demək istəyir. Yayınır, digər faktı oturdur qərara, sadəcə olaraq cinayət başlanması rədd edilsin kimi ümumi nəticəyə gəlir. Bu yol verilməzdir. Eləcə də bu günləri bizim hüquqi islahatların keçirildiyi bir dövrdə, ölkə başçısı cənab İlham Əliyevin, eləcə də onun çevrəsində olan Azərbaycan dövlətinə qulluq edən şəxslərin apardığı islahatların nüfuzuna xələl gətirirlər. Dövlətimizin, konstitusiyasının, eləcə də cinayət prosessual qanunvericinin tələblərinə əməl edilmir. Öz iş fəaliyyətlərində hərəkətsizlik nümayiş etdirərək, mənfi nəticələri müsbət adı ilə təqdim edirlər, özlərinə haqq qazandırırlar. İndiki şəraitdə kimin diqqətinə çatdırsan ki, bir hadisə və fakt barədə yuxarı prokurorun 4 qərarı yerinə yetirilmir, yəni araşdırmada, ona nə dərəcədə qiymət vermək olar?
Hansı ona müsbət hərəkətinə yanaşmalar? Onlar xidmət icra edirlər, yerinə yetirirlər. Həmin müstəntiqlərlə araşdırma aparılsın, biz qarşı-qarşıya onlarla üzləşməyə hazırıq. Hazırıq ki, sən nəyə görə bunu yerinə yetirməmişsən, niyə yerinə yetirmirsən? Sənin burada marağın nədir? Dövlətçilik naminə, cinayət prosesual qanun tələblərini yerinə qoymaq, yerinə yetirmək. Yuxarı prokuror göstərişlə sən ondan yayınırsan, digər hərəkətlərlə deyirsən ki, yox, burada cinayət tərkibi yoxdur. Bu şəxsə fiziki zor tədbiq edilib, yəni Hüseynova Abidər Gəncəli qızına çalışıblar ki, bunun əmlakını talamaq üçün bunu fiziki cəhətdən aradan götürsünlər. Yəni həyətdəki saxlanılan çoban itinə zəhər veriblər, orada öldürüblər. Özü də görürdü ki, aparıb harda, zabordan keçdi, verdi, öldürdü. Yazıq it, 3 dənə də balası var imiş. Bu insan ilkin şahiddir. Bunu yalan demir ki, bunu nə dərəcədə dəqiqləşdirmək olar? Prokuror göstərir ki, ərzədə əlavə edilən digər faktların araşdırılması göndərilir istintaq şöbəsinə. Qərarda bu öz əksini tapıbdır. Müstəntiq dəyişdirilməlidir. Onun heç birini istintaq şöbəsi yerinə yetirmədən onun rəhbərliyi götürür, yanlış qərar verərək insanları aldatmaqla. Bu nə deməkdir? Bu sadəcə olaraq bu günləri bir insana qarşı verilən işgəncə deyil. Hüququ pozulması deyil. Bu, bütün dövlətimizin hüquq və maraqlarına, vətəndaşlarımızın hüquq və maraqlarına yönəldilən hərəkətlərdən başqa bir şey deyil. Biz həmin insanlarla, yəni bu işi araşdıran, istəyir video konferans keçirilsin, istəyir hansı bir formada, yuxarı orqan tərəfindən, nəzarət qaydasında yoxlanılsın, biz bu işi yenidən bütün argumentlərimizi gətirməyə hazırıq. İkinci bir tərəfdən, ekspert bunu bilə-bilə yalan rəy veribdir buna. Ümumi xəstəliklə yenidən müstəntiq keçirsəydi ki, yəni komisyon ekspertiza metodu ilə məhkəmə tibbi ekspert keçirsəydi, o həkimin rəyindən sonra bunu rədd edə bilərdi. Yəni birinci rəy özün doğrultmuyubdu. İşin halına uyğun deyil. Azərbaycan istintaq tarixində var həmin hallar. Sonradan ortalığa çıxır fakt üzrə, müstəntiqin qərarı ilə, prokurorun qərarı ilə göndərilir, iş araşdırılır, sübut edilsə ki, ilkin istintaq vaxtı bu səhvlər olur, yenidən düzəldilir. Bunlar bundan yayınmaq üçün, öz idarələrinin güya namın verməmək üçün, öz hərəkətlərini üst bastır etmək üçün bu oyunu qurublar. Bu xanımın da bu canlı gördüyünüz vəziyyətə düşürdü, ayaq üstə bədəni dayanmır yerində. Yox, başım. Ona görə mən xahiş edirəm, biz hazırda bu işdən Azərbaycan Respublikasının baş prokuroru hörmətli Kamran müəllim Əliyevə şikayət vermişik. İş yuxarı prokurorluqda araşdırılsın, həmin iş tələb edilsin, həmin şəxslər, bu işi bugünə qoyan müstəntiqlər, ekspertlər öz layiqli cəzalarını alsın, iş cinayət hərəkətinə yönəldilsin. Bizim dediklərimiz bu qədər. Cənab hörmətli Prezidentimiz İlham Əliyev özünün istər onlayn çıxışında, onlayn çıxışında, müraciətlərində, bütün dövlətin vəzifəli şəxslərinə öz tövsiyəsini verir, məsləhətlərini verir, apardığı hüquqi islahatlara görə yenidən özlərinə gəlməsini tövsiyə edir. Çox təəssüf ki, bunlar özlərini doğrultmurlar. Onda deməli, bu insanlar, vəzifətdən şəxslər, vəzifədən kənarlaşdırılmalıdır yol verdiklərinin nöqsanlara görə. Mənim dediklərim bu qədər. Digər hallarında araşdırılmasının sualları cavablandırmağa hazıram.